Salam Siyavuş müəllim. Bugünkü mövzumuz ölçülər haqqında olacaq. Yəni qızıl qramla ölçülür, su litrlə ölçülür. Yəni bu haqqda istəyirdim sizə biraz danışarsınız, bizə məlumat verərsiniz. Naxçıvan dövrü idi deməli. O siz deyən adamlardan biri yaxınlaşdı ki, bu hər şeyin ölçüsü var. Məsələn, işıq amperlə nə bilim ölçülür, su vedrəm ölçülür. 10 litrlə də, o birisi kilo ilə ölçülür, tonla ölçülür. Bəs bu sədaqətin də ölçüsü var? Özü sədaqətsiz bir adamdır. Zamandır. Zaman göstərir ki, kim sədaqətlidir, kim sədaqətsiz.